videomu sizlere bir tane sayt göstereceğim ve kesen videomda sayt hakkında danışmıştım. Yani bu tip saytlardan bağlı kazancı ne deyir veya ne kadar vaxt işleyir. Tam aydın olmamıştı. Bir iki nöfere ben dedim ben bu videonu çekeyim. Ama aydın olsun sizlere hem de ki baş hesabımızı. Qeydiyyatı çok asanlı, yani bir çetin olmur. Demek olar ki saytların tipi yani eynidir. Bu ise Gmail yazsız. Burada verilen kodu 5123 yazısı bura kodu. Bu hissiyaya parol yazsınız bir tane ve yazdığınız parolun eynisini aşağı yazsınız. Burada familiya yazsınız var, familiya adı veya neyse adını. Burada da linke basan zaman zaten siz otomatik yazarsınız burada, yani dəvət kodu. Registrasiya deyirsiniz ve registrasiya olmuş olursunuz. Sonra burada go login now var, nemamda basıram, sistemi bir atacak bura. Bura gəlindən sonra biz bura gmailimizi yazırıq, həmin qeydiyyat olduğumuz gmaili bura yazırıq və şifrəni də eyni şəkildə aşağı yazandan sonra login in now deyirik və success deyirik, yəni başarılı. Oradan qayda edirik, çıxış edəndə girmək üçün. Demə, bura gələndən sonra biz nə görürük indi burada? Bu hissədən gəlirik may bölməsinə, ilk olaraq baxırıq, səhifəni nəzərdən keçiririk. Burada bizə 8 dollar bonus verdiyini deyir, amma əslində 8 dollar bonus vermir. Yəni elə göstərilir, yəni istifadəsini həvəsləndirmək üçün əslində bu. Burada VIP paketlər var. Eyni şəkildə hamısında demək olar ki eynidir. Mən də hazırda bu VIP paketini sizinlə bərabər alacağam, yəni canlı şəkildə. Burada danışacağam sayt haqqında, yəni qazancı nədir. 2 dollar yatırıb gündə 0.50 dollar alırsınız. Yəni belə bir saytdır. Almaq üçün də buradan yuxarı hissə üst nöqtəyə basıb çevir eləyirəm. Yəni türkçü olsun əslində, yox internetin gücü çatsa. Türkçü oldu. Burada şarj bölməsi var. Vururam burada şarj bölməsinə. Şarj bölməsinə vurandan sonra burada kopyala var. Görürsüz adresi. Kopyalıya vururam. Yəni buradan adresi kopyalamış oluram. Gəlirəm Trustvaluta-ya. Yəni işlənənlər bilir Trustvaluta-nı. Yəni, bilməyənlər üçün də izləsinlər diqqətlə. Yəni çətin deyil. Gəlirik buradan Tezer adresimizi tapırıq. Tezer adresimizi tapandan sonra 2 dollar ödəniş edəcək sayta. Buradan göndəri vururuq. Alıcı adresi bölməsinə buradan yapışdırırıq həmin kodu. Burada 2 dollar yazırıq, devam deyirik. Bir də ki, USDT göndərmək üçün, yəni tezə göndərmək üçün sizin ən az 1 dolları ən az 17.9 tronu olmalıdır, yəni göndərmək üçün. Nəsə, bunu da doğrula deyirik və göndərə basırıq. Göndərə vurandan sonra bu da göndərdiyin göstərir burada. 5 saniyə, 6 saniyə çəkir. Bu qədər, yəni uzaq çəkmir, internetlə bağlı indi yeniliyə görə. Bekləyən yazdı, hə getdi. İntiyyətlə bağlı gecikmə olur sadəcə. Bunu eləyəndən sonra gəlirik bura. Burada göndərmək var, bunu vururuq. Bunu vurmasaq, yəni hesabımıza pul köçmür. Sifariş göndərilir deyir. Bu da harcısa 10 saniyə, 15 saniyə çəkə bilər, tez ala bilər, tez oldu. Gəldi buradan. Gələndən sonra gəldik buradan web adresinə. Yəni, bir şey deyim ki, yəni gəlin buradan yəni, baxıb tamamlanı bunları almayın. Nəyə görə? Çünki bu saytlar bir həftədə gedə bilər, 5 gün də gedə bilər. Yəni onu heç kim bilmir. Yəni yatırım eləyənlər və yaxud da bu işdə məşğul olanlar bunu bilir. Yəni bu saytlar və yaxud ömürlü olmur. Müəyyən vaxta qədər olur. Yəni izləyənlər də məsələn sual verir. Mən bu dəqiqə bu saytı sizə göstərirəmsə bir şey də deyirəm hər zaman hər videolara baxa bilərsiniz. Yatırım kimi eləmək istəyirsə gəlsin məndən soruşsun, desin ki mən yatırım eləmək istəyirəm. Mən ona deyəsiyəm məsələn, elə yoxsa eləmə. Yəni yol göstərəsiyəm. Çünki mən videomu bir gün paylaşaram 5 gün sonra. Yəni video işdir də birdən. Nəsə onlar ya bağlanar. Ona görə siz baxın. Yəni mən nə vaxt paylaşmışam videonu. Gəlin mənə yazın, yatırım eləməmişəm. Deyin ki mən yatırım eləmək istəyirəm. Eləyim yoxsa yox, mən sizə deyəcəm, yol göstərəcəm. Bu saytlar bağlana bilər, yaxud başqa bir problem çıxa bilər. Həm də məqsədim, yəni bu videonu çəkməkdə, həm bu saytları tanıdıb göstərmək, yəni bu şəkildə bu qaydada işləyir. Yəni ömürlük bir şey yoxdur burada. 10 dolları vurduq deyən, yəni avtomatik də açıldı buradan biri. Yəni gəlib buradan tamahlanıb da bunlar almayın, ehtiyac yoxdur həqiqətən də. Yəni, mən deyək ki, aldım, sizə göstərməm, həm də ki, göstərmək məqsədi ilə. Yəni başlasam bu məsələyə, çünki gəlib yəni başqa bir yerdə görüb də gəlib buradan 200 dollar yatırım eləməyin, ya 1000 dollar. Səhər bir gün bağlanar, yəni pulunuz batar. Yəni, onu eləməyin. Gələk burada məsəl üçün ipi aldı. Belə bir görəvlər olur. Yəni demək olar ki, hamısında məqsəd eyni olur. Sadəcə görəvi gəlirsiniz, buradan sambit deyirsiniz. Yəni ilk 4 gün sizə qazanırdı
yani öz pulunuz olur. Sonraki gün işləməyi biraz yani qəlizcə, yani işləyə də bilər, işləməyə də bilər. Yani sizin pulunuzu çıxarmaya da bilər. Yani bu saytlar belədir. Mən hər bir günü çalışdım belə. Deyirəm ki, yani bu saytlar ömrüydü. Yani ola bilər ki, siz deyək ki, ömrüydü. Yani qazanc güdüm. Çünki referansdan yatırım eləndə qazanc gəlir. Amma mən yenə onu güdüm. Yani deyirəm ki, bu belədir. Yani siz buradan, mən linki onsuz qoyuram hər videomda. Yani istəmirsinizsə, mən bu yerdən kesmeyin. Gəlin bunun adına baxın videoda. Yine oradan keçin. Devamın fərqi nədir ki? Gəlin. Adını yadım onu. Geoworkdur. Girin Google'a yazın. Geoworkdur. Elə gəl. Mən məsələn linkimdən kesmeyin. Çünkü mən yatırım eləsəm belə göstərirəm ki saytı sizə yəni bu şəkildə yani, ömürlük bir şey məsələdim da yox. Gələndən sonra deməli bu da Vizuron metod var. Yəni ki çıxarış metodu bunu seçməliyik. Ad Vizuron metodu seçəndən sonra gəldik təkrardan Trustpilot hesabına tezir adresimizi kopyalamalıyıq. Buradan alı vururuq. Adresimizi kopyalayır. Yəni ki bu hissədən al bölməsindən. Tezir adresimizi kopyalandan sonra gəldik buradan tezir adresini burada deyir əlavə et. Sonra burada kodumuzu yazırıq. Sambit deyə görə qəbul edir. Qəbul edəmədi. Yəni mən yazdım kodu. Deməli yazdım mən. Yazdığım şifrə də nə idi? Orada demişdim sizə familiya və yaxud da başqa bir şey yaza bilərsiniz. Yəni həmin o şifrədir. Çətininiz olarsa, yəni odur. Deyimsə. Yazandan sonra gəlirik buradan əlavə etdik para çəkmə bölməsinə. Nə qədər çəkə bilərik? 0.50. Onu bura daxil eləyək 0.5 0. Ödəmə şifrəsini yenə yazdıq, yazaq buradan. Yazandan sonra burada para çəkmə yöntəmini seçdik. Seçəndən sonra göndərməyi vururuq. Pul göndərildi deyir. Gəlin ben yoxlayaq. Gəlin buradan Trustpilot yox. Bir çəkəndən sonra bir tane yoldan yendirik. Fikir qaydım. Az da var. 0.70 olmalıdır gəlindən sonra. Buradan bunları yendirik. Gəldi deyəsəm postdakı tiyata görə göstərdir. Yəndən yenmək. Ha, gəlib deyə. Baxın, hələ də göstərmir burada. 0.70 olub burada. Onu bu yerdə göstərdir. Mesaj da gəldi. Yuxarı istəyirəm. Ha, mesaj gəldi. Hər əndə gəlir, görsün, diyətə görə. Nəsə problem oldu. Nəsə bu şəkildə pulla çıxarış elədik. Yəni ki, yenidən çatdırırım sizə bu saytlara. Yəni, fikirləşmin ki, ömürlükdür. Yəni, elə bir şey yoxdur bu saytlarda. Yəni, bir şeylə yadınıza çıxartmın ki, belə saytlar görən zaman gəlib yatırım eləməyin. Yəni, ola bilər bu videonu paylaşan insan 10 gün bundan qabaq paylaşıb. 10 gün qabaq paylaşdığı üçün də saytın yəni, ömrümüz az qalardı. Siz gəlsin buradan yatırım eləyirsiniz. Yəni bata bilər. Onu deyim, yəni məndən gəlib soruşsun. Deyin ki, yəni, mən səhət edir, yatırım eləyib yoxsa yox. Yəni mən tanıdığımı yatırım elədiyimə baxmayın. Yəni YouTube edirəm, YouTube üçün bunları eləmək lazımdır. Yəni göstərmək lazım saytlar. Saytların qaydası budur və yaxud da. Yəni, nəyə aldanıb, nəyə aldanmamaq lazımdır. Yəni, gəl məndən soruşsun, mən sizi göndərim. Yəni bunu deyirəm. Instagram adresimdə var, Telegramda hər bir şey var. Yəni gəl nə sualınız var. Gəlin, nə sualınız var, məndən soruşun. Yəni, yatırımsız saytlarda paylaşıram. Yəni, bildiklərimlə sizə yönləndirim. Yəni, istifadə edin, qazanın. Məqsəd bilə deyirəm, saytları çəkməkdə, yəni, tanıtmaqda. Yəni, həm göstərirəm ki, bu şəkildə işləyir. Yəni, uzun ömürlü deyil. Yəni, hər kəsdə məlumatlandırıram. Yəni, ümumi deyirəm, başa düşdürürüz məni lazım olan qədər. Başa salınmağa çalışdım sizi. Yəni, məncə başqa bir şey qalmadı. Hər şey sizə dedim. Məncə də başqa bir şey qalmadı. Videonu burada sonlandıraq. Ümid edirəm bəyəndiniz videonu, yəni başa sala bildim sizi. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayaq. Dilim dolaşdı. Növbəti videolarda görüşmək üzrə. Sağ olun, salamat qalın.